Azərbaycanda iqtisadiyyatın inkişafında sənayeləşmə xüsusilə əhəmiyyətlidir. İqtisadiyyat Nazirinin müavini Niyazi Səfərov sənayedə yerli xammala əsaslanmaqla idxalı əvəz edən istehsalın genişlənməsi mövzusunda konferansda belə dedi. Bildirdi ki, son illərdə müasir texnologiyalara əsaslanan sənaye müəssisələri fəaliyyətə başlayıb və ixrac potensialı yüksəlib. Onun sözlərinə görə qəbul edilən iqtisadi inkişaf strategiyasının əsas məqsədi iqtisadiyyatın diversifikasiyasını, sənayeləşmənin genişləndirilməsini təmin etmək, həm ənənəvi, həm yeni sənaye sahələrini inkişaf etdirərək ixrac potensialını artırmaqdır. Bununla sənaye sahəsində əhalinin məşğulluğu məsələsi də öz həllini tapacaq. Azərbaycan sənayesinin inkişafıyla bağlı Cənab Prezidentin təşəbbüsü ilə yaradılan sənaye zonaları xüsusi əhəmiyyət kəsb edir. Və son dövrlərdə Cənab Prezidentin proqram xarakterli çıxışlarında qeyd etdiyi kimi ilk Azərbaycanda onun təşəbbüsü ilə yaradılan Sumqayıt Kimya Sənaye Parkı bu gün artıq öz gözəl nəticələrini verir və Cənab Prezident qeyd etdiyi kimi Sumqayıt Kimya Sənaye Parkının yaradılması ilə bağlı qərar, düzgün qərar olmuşdur. Bugün Sumqayıt Kimya Sənaye Parkında artıq 16 rezident qeydiyyata alınmışdır. Sumqayıt Kimya Sənaye Parkında bu gün iki nəhəng müəssisə, Sumqayıt Polimer və Sumqayıt Karbamit kimi zavodların inşa edilməsi ilə bağlı işlər yekunlaşır. Sokar Polimer zavodunun bu il fəaliyyətə başlayacağını deyən Nazir Muavinin sözlərinə görə artıq avadanlıq quraşdırılaraq test rejimində sınaqdan keçirilir. İlin sonuna dək zavodun tam gücü ilə işləməsi kiçik və orta sahibkarlığın inkişafına da təsir göstərəcək. Bu baxımdan onun fəaliyyətinə sənayeçilər və iş adamları böyük maraq göstərirlər. Artıq Nazirlik zavodun məhsullarının potensial alıcıları ilə fəal danışıqlar aparır. Sokar Polimerə bugün 800 milyon ABŞ dollarından çox vəsait yatırılır və bu həqiqətən çox müasir, innovativ xarakter daşıyan, rəqabət qabiliyyətli və böyük ixrac potensialı olan layihədir. İlkin olaraq nəzərdə tutulur burada istehsal olunan polietilenin və polipropilenin 70%-nin ixraca yönəldilməsi, 30%-nin daxili tələbata ödənilməsi, kimya sahəsində fəaliyyət göstərən sənaye müəssisələrinin bir 20-yə yaxın müəssisənin ilkin tələbatı bir 50 min ton polipropilen və polietilenə qədər. Tədbirdə Sokar Polimer Zavodunun şöbə müdiri Vüqar Aslanov müəssisənin istehsal edəcəyi məhsullardan sahibkarların istifadə imkanları barədə təqdimatla çıxış edib. Bildirib ki, müəssisənin yeni sahibkarlıq subyektlərinin yaranması, iş yerlərinin açılması, ixrac potensialının genişləndirilməsi baxımından mühim əhəmiyyət olacaq. Konfransda sahibkarların təklifləri müzakirə edilib, sualları cavablandırılıb. Nailə Həsənova, Cavid Qədirov, CBC.